Azərbaycan polisi sizi qoruyurmu? Bizi baxır harda necə? Məncə yox. Bu axırıncı dəfə seçkilərdə də sübut elədi ki, Azərbaycan polisi məni qoruyur. Yəni dırnaq arasında da. Bu suala cavab verməsə yaxşıdır. Nə üçün? Yoxdur cavabı, ona görə. Şükür Allaha, mənim elə polisliyə bir işim olmayıb, əlhəmdülillah. Mən bilə bilmərəm. O barədə mənliyi sual deyil. Yox, mənim telefonum uğurladı, tapıb vermədilər. Ürək doluymuş ki. Ürək, çox şey deyəcəm ha. Bilmək istəyirik ki, yəni sorğumuz belədir ki, Azərbaycan... Mən sizə sual verim, siz mənə cavab verməyin. Yox, biz burada jurnalist mövqeyindəyik. Sadəcə bir cavabımızı verin. Müəyyən yani... vaxt qoruyur, müəyyən vaxt qorumur. Baxır da nə vaxt qoruyur, nə vaxt qorumur. Nə vaxt qorumur? Nə vaxt qorumur? Müəyyən bir hallarda. Müəyyən hallarda qorumur. Baxır da. Azərbaycan polisi tək bizi yox. Ümumiyyətlə, Azərbaycan Respublikasının ərazisində doğulan hər bir kəs doğulduğu gündən mühafizəçilər tərəfindən hüquqları təmin olunur və qoruyur. Əlbəttə ki, qoruyur. Bəli, qoruyur. Yəni bütün Avropada biz yəni ki, baxırıq, yəni ki, xarici vətəndaşlar məsələn polisi görəndə həmişə sevinirlər, özlərinə dayaq kimi hiss edirlər. Yəni ki, polis var. Yəni güvənirlər, sevinirlər. Amma yəni çox təəssüf olsun ki, bizdə polisi görən kimi biz qorxuruq. Heç günahımız olmasa da belə qorxuruq. A, polis gəlir. Bu hərdən özümə də sual verirəm ki, yəni biz niyə görə qorxuruq da bu polisdən? Yəni bilmirəm, yəni siftədən belə olub, yoxsa yəni zaman, bizim mühit, gedişat, yəni ki, mənə elə gəlir ki, bu şeyə gətirib. Bəziləri, hə, bəziləri. Tam səmimiyyətə qalsa, gərək kişi kimi etiraf edim ki, Azərbaycan polisi məni həmişə qoruyub. Amma bütövlükdə bu mitinglərə yada baxanda biraz diqqətli olmaq lazımdır. Polisə deyilsə ki, Azərbaycan xalqını qoruyum, çox böyük məharətlə qoruyar. Ona deyilir ki, tap deyin, o da tap deyir. Yəni, qorumur. Amma bütövlükdə Azərbaycan polisinə etimadsızlığın mən tərəfdarı deyiləm. Bir neçə nəfər var ki, göstərişi verir, bəlkə də hakimiyyətdəki qruplaşmaların oyuncağına çevrilir. İstənilən halda nəzərə almaq lazım ki, polis əmri yerinə yetirir. Biz polisdə yaxşı oğlan axtarmamalıyıq. Polisdə peşəkar axtarmalıyıq, cinayəti vaxtında açan, cinayətin qarşısını alan, cinayətkar qruplaşmanı üzə çıxaran, dövlətçiliyi qoruyan. Polisdə o qədər oğlanlar var, vətən uğrunda şəhid olublar. Polisdə o qədər oğlanlar var, bizim bilmədiyimiz cinayətkar qruplaşmalarla mübarizədə həyatını itirir. Mən polisə qarşı aqressiyanı qəbul eləmirəm. Sadəcə polisi hakimiyyətin qorunması üçün istifadə edənləri, mən din lənətliyim. Amma polisə belə aqressiv yanaşmaq lazımdır. Bəli, 3-5 adam var, şərəfsizlik eləyir. Axı, mən minlərlə polis tanıyıram ki, onlar Azərbaycan dövlətin səndən məndən heç də az istəmirlər. Onlar özləri də beziblər alət olmaqdan. Və çox da yüksək səviyyəli peşəkarlardır. Etibar, inan yoxdur. İraq yaxşılarından deyirəm, amma hamısı elədir. Hər bir sahənin yaxşısı da var, pisi də var. Əfsuslar olsun ki, mən ancaq bəxtimə pisləri düşüb, deyə belə bir sıxmaq olur.